Nimet Bey, bildiğimiz gibi Tofiq'dan yanılmışsınız. Son durum necədir? Ben Tofiq Bey'in axırıncı dəfə keçən həftənin çərşənbə akşamı görüşmüşəm. Təxminən artıq 9 gün bundan qaldı. 9 günü görə bilmirdim və vəkillərə görüşdüyün icazə verilmirdi. Yalnız dünəndən başlayıb görüşdü mənə icazə vermə. Və kifayət qədər o axırıncı dəfə gördüyümdən indiyə kifayət qədər arıqlayıb. Tofiq Bey çarpayda uzanmışdı. Yəni mən o insana uzun müddəti tanıyıram. O heç bir halda adamın qarşısında uzanıb söhbət eləməz. Yəni ki, onun orada uzanmağı sadəcə ki, mənə oturmaq çətindir. Ona görə uzanmışdı. Bütün ona gələn günlər natrium klorid və digər dərman vurulmuşdu qan təmizləyicilər. O dərmanlardan artıq imtina eləyib, heç bir halda qəbul etmir. Yalnız su qəbul edir. Leykosit kəskin aşağı düşünmüş, yəni nəinki normadan aşağı, və təhlükələr də düşünmüş. Leykosit vurulub və bir qədər hal özünə gəlib, yəni ki, özünə nisbətdə. Yəni, vəziyyəti kritik olaraq qalır və qərar qətidir, sona qədər acdığı davam elətdirmək. Hüquqi məsələlər nə yerdədir? Bugün biz mən əlaqə saxladım Nizami Rayon Məhkəməsinə və bildirdilər ki, bugün günortadan sonra artıq saat 3-də apellyasiya şikayəti apellyasiya məhkəməsinə göndəriləcək. Mənə dəqiq məlumatım yoxdur, göndərilər, göndərmirlər. Və göndərilərsə məhkəmənin hüququdur ki, sabaha da məhkəmənin ilkin baxışını təyin edə bilər. Nigar xanım, görüş haqqında nə deyə bilərsiniz? Tofiq bəy necədir? Bugün bizim qanuni görüş günümüz idi, ancaq bizi görüşə buraxmadılar. Yəni Seymurla məni görüşə buraxmadılar. Halbuki bizim ailəvi görüşümüz idi. Yalnız ana görüşdü onunla. Ona icazə verdilər. Bir də vəkil Nemət Kərimli görüşüb və onu da görüşdü və o da gördü ki, həddindən artıq çox zəifliyib, çox halsızdır. Yəni kiminsə kömək olmadan dura bilmir artıq yerindən və vəziyyət yəni hələ də çox kritikdir. Artıq öz həkiminə bildirib ki, yəni artıq bir qərara gəlməlidir hakimiyyət. Yoxsa mən ümumiyyətlə bütün bu iğnədən, dərmandan, yəni də hər şey, onsuz da qida tərkibli olmayan sistemlər köçürülürdü. Dünən bilirsiniz də artıq qan analizlərinin nəticəyə çox pis olduğuna görə məcbur olub müdaxilə elədilər və plazma köçürüldü. Amma indi artıq vəziyyət çox kritikdir və hakimiyyət qərar verməlidir. O da onu deyir ki, yəni ya qərar verməlidirlər mənimlə barəmdə, ya da ki, mən ümumiyyətlə bunlardan da imtina edəcəm. Yəni məsuliyyət indi hakimiyyətin boynundadır və Tofiq Yaqublu hər an həyatını itirə bilər. Həyatı təhlükəsi çox böyükdür, riski çox böyükdür. Hər an komaya da düşə bilər, anidən həyatını da itirə bilər. Hətta həkim bunu dəfələrlə deyir ki, biz ona qida heç nə etmirik deyə. Mən deyir, onun iradəsinin əleyhinə gedə bilmirəm və heç nə edə bilmirəm. O bundan da artıq bugündən şey eləyib ki, mən bundan da imtina eləyəcəm. Çünki biz demişik ki, bugün apellyasiya məhkəməsi şikayət göndərilir və yəqin ki, vaxt müəyyən olunacaq. Amma hələ ki, yenə qədər zəng eləmiş Nizami Rayon Məhkəməsində, oradan bildiriblər ki, apellyasiya şikayəti göndərilməyib. Niyə göndərilməyib, niyə bu vaxta qədər uzanılır, biz hələ də bilmirik. Yəni, hər şey sizə necə, bizə də elə məhçuldur. Yəni, necə olacaq, nə olacaq, hələ biz də bilmirik. Gözləyirik sadəcə. Bir gün yemek yemeyelim, ne olur?